Dostlar, salam. Bu gün sizə qış üçün bir salat hazırlayıram. Hər il hazırladığım salatdır. Bunu sizinlə paylaşmağı özümə borc bildim. Sizinlə şorabaları hazırlayarkən həftəbəcə hazırlamışdıq. Bu biraz ona oxşayır, amma marinad edilmişidir və bankada qışa saxlaya bilərsiniz. Masanın üzərində sirkəli suda 3-4 saat saxladığım tərəvəzləri göstərdim sizə. İstədiyiniz tərəvəz ola bilər. Məndə tərəvəzdən başqa soğan, sarımsaq, köyərtə də var. Və tərəvəzlərdən pomidor, qırmızı pomidor, göy pomidor, istiot, yenə də qırmızı, göy, sarı hası varsa və xiyar. Xiyar çalışın xırdalarından seçin ki, içində tumu olmasın. İndi ürəyiniz istəyən ölçüdə kəsib bilərsiniz. Adi salat hazırlayarkən necə kəsirik? Baxın, o cür. Kəsirəm, hamısını bir qabğa yerləşdirirəm. Bu balqar bibəridir. İstəsəniz, təkcə yaşılğından istifadə eləyə bilərsiniz. İstəyə görə açıq yerdəyə əlavə eləmək olar. Görünür, mütləq əlavə eləyirəm. Ona görə ki, o özü ə, suludur, içi. Həm də ki, xiyar kimi ə, yaxşı qalır, əzilmir. Qırmızı pomidor əlavə etsəniz, daha sulu olacaq və daha çox əziləcək. İndi ə, gördüyünüz kimi soğan doğrayıram. İri baş soğandırsa yarım həlqəyə bölürəm və ya 4 yerə bölüb doğrayıram. Xırdadsa elə həldə, həlqədə doğrayıb əlavə eləmək olar. 3 iri baş soğan əlavə eləyirəm. Deyirsiz ki, soğanın orada nə işi var? Marinovulmuş soğan çox ləzzətli olur, həm də ki çox faydalı olur. Ona görə də soğan əlavə eləyirəm. Siz istəmişsə əlavə etməyə bilərsiniz. İndi qırmızı pomidordan Azatça əlavə edirəm. Dədiyim kimi o suyunu buraxmaq üçün əlavə edirəm bunu. Amma əzildiyi üçün bura belə uzunsov panitorlardan istifadə eləsəniz yaxşıdır. 2 dənə də hesab elirdim ki, acı istiot olacaq, amma heç acılığı yox idi. Yenə də doğradım. Siz istəyə görə istəsəz bir dənə acı istiot da əlavə elə bilərsiniz. Göyərtlərdən cəfəri və şüyüd əlavə elədim. Bu gün kərəviz tapa bilmədim. Kərəvizlə daha ləzzətli olur. Kərəviz alsanız, şüyüd və kərəviz əlavə eləyin. 3-4 diş sarımsağı da sıxın bura, doğramayın. Sıxsanız daha yaxşıdır, tam daha gözəl olur. İndi üzərinə hər 1 kilo tərəvəzə. İndi tərəvəzinizi ölçürsüz, neçə kilodusa, hər kilosuna 1 xörək qaşığı duz, 1 xörək qaşığı şəkər tozu əlavə edirsiniz. Yəni 10 kilodusa 10 xörək qaşığı olacaq. 5 kilodusa 5 xörək qaşığı olacaq. Bunu niyə görə deyirəm? Çünki həmişə yazırsınız. Bəs 5 kiloya nə qədər əlavə edim? Bəs 2 kiloya nə, mən 2 kilo istəyirəm, onu nədən hazırlayım? Siz özünüz hesablamalısınız. Yaxşılıca qarışdırdıq. Qoyduq 10 dəqiqə qaldı. Gördüyünüz kimi suyunu buraxıb Suyunu buraxandan sonra üzərinə hər 1 kiloya 50 ml yağ əlavə edirik. Daha sonra qarışdırırıq. 50-60 də ola bilər, istədiyiniz yağdan o və sirke. Çalışılmayan masadan aldığımız sirkədən əlavə edəyəsiz. Mən ensi suda qarışdırıram, 7 faizə gətirirəm. Daha sonra bunu əlavə edirəm. Deməli, hər 1 kiloya 50 mililitre düşür. Yani ki onu çaştırmaya. Videonun altında yazacağım. Şimdi temiz steril bankaların içerisine yığırım. Hamısını paylaştırdıktan sonra dibinde kalan ən ləzzətli suyunu da üzərindən mütləq əlavə edirsiniz. Hə, baxıb deyəcəksiniz ki, a bu su az oldu, elə bil ki, hamısına çatmadı. Xeyr, çatacaq, çünki o sterilizə olanda da öz suyunu buraxacaq. Qapaqları əvvəlcədən sterilizə eləmişəm, indi qoyuram üstünə. Hamsını qapaqlayıram. Qapaqlamamışdan əvvəl mütləq qıraqlarını silin. Həm yağlıdır, həm də göyərti qırıqları qalırsa, sonra ata bilər. Sildi, qapaqlarımızı yerləşdirdik. Bəlkə tam bərk olmamaq şərti ilə borun, yəni qoyun bir azacığıq elə bir də hava çəkə bilsin və ya hava buraxa bilsin. Qazana yerləşdirirəm, ilıq su əlavə edirəm, qoyuram yarım saat. Qaynara düşəndən sonra yarım saat qaynadıram. Və salam, qaynadıla çıxartdım. İndi qapağı bəksə bilərik. Aza-aza aşağı çevirdim, axmalar. Üstünü örtürsüz, qorusuz, qalsın, soyusun. Soyuduqdan sonra isə yığırsız şorabalarcının yanına küsdə isə ləzzətlə kitir, kitir yeyirsiz. Xırçılıqlı, ləzzətli, tamına doya bilməyəcəyiniz bir salatdır. Özünüzlə işə də aparıb yeyə bilərsiniz. Nə sarımsaqı gələcək, nə bir şey, amma tamı çox ləzzətlidir. Hələlik sizlə xodanız istəşirəm. Suallarınız varsa yazın. Hamınıza xoş günlər, bol ruz bərəkət arzulayıram. Gələn videolarda görüşmək üzrə. Xuda hafi.